Yaradıcı təfəkkürlü uşaq və gənclərin maraq dairəsinin düzgün istiqamətləndirilməsi, asudə vaxtlarının səmərəli təşkili, dünya görüşünün genişləndirilməsi hər zaman diqqət mərkəzində saxlanılır. Muxtar Respublikamızda 36 məktəbdən kənar müəssisə var. Onlardan 6-sı Naxçıvan şəhərində fəaliyyət göstərir. Bu müəssisələr içərisində ən böyük olana Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzidir ki, bu mərkəzdə müxtəlif profilli 53 dərnək fəaliyyət göstərir ki, burada da məktəblilərin istedad və bacarıqları ortaya çıxarılır, asudə vaxtları səmərəli təşkil olunur. Muxtar Respublikamızın gəzib görməli yerlərinə ekskursiyaların təşkili, müxtəlif istiqamətli müsabiqələrin keçirilməsi uşaqların həyatında mühüm rol oynayır. Mütəxəssislər qeyd edirlər ki, təlimdə əyanilik prinsipi qorunub saxlanıldıqda görülən iş uğurlu nəticələr verir. Çünki gözlə görülən vasitələr daha yaxşı qavranılır və göz yaddaşına həkk olur. Bu baxımdan uşaqların ekskursiyalarda iştirakı onların bilik bazasını möhkəmləndirir. Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin Gənc Vətənpərvərlər Dərnəyi üzvlərinin Açıq Səma Altında Döyüş Şöhrəti Muzeyinə təşkil edilmiş ekskursiyası məktəblilərin sevincinə səbəb oldu. Müxtəlif illərdə döyüş növbətçiliyinə qəbul edilmiş, döyüş yolu keçmiş silah və texnikalar, aviasiya texnikası, hava hücumundan müdafiə vasitələri, avtomobil texnikaları, tanklar və zirehli döyüş maşınları, mina atanlar, toplar və artilleriya qurğuları nümayiş olunur. Burada hər bir eksponat haqqında məlumatlar stendlərdə yerləşdirilib. Bu məlumatlarla yaxından tanış olan uşaqların sualları bitib tükənmək bilmirdi. Onları maraqlandıran suallar müəllimləri tərəfindən cavablandırıldı. Burada mən tanklar, hərbi maşınları, helikopterlər haqqında məlumat öyrəndim. Bura çox maraqlıdır. Bizə işlənilən savaşda işlədilən maşınlardan, helikopterlərdən məlumat verir. Burada mənim ən çox xoşuma gələnlər raket, helikopter və tanklar oldu. Mən burada vaxtımı çox qəşəng keçirdim. Dostlar, tövsiyə edirəm ki, boş vaxtınızı dəyərləndirin. Mənim burada ən çox xoşuma gələn tank, helikopter və roketlərdir. Bu gün mənim maraqlarım çox genişləndi və çoxlu məlumatlar əldə etdim. Mənim adım Xəlova Gülçin. Mən bu gün müzeyə gəldim və buradakı nümayiş olunan eksponatları gördüm. Mən bunları televizorda və ya kitablarda görmüşdüm, amma daha canlı görmək istərdim və bu gün də gördüm və mənim çox xoşuma gəldi. Mənim burada ən çox xoşladığım vertolyot oldu. Televizorlarda gördüyüm hərbi maşınlarını daha da canlı görmək istəyirdim. İndi müzeyə gəlib və mən burada hərbi maşınlarını gördüm. Bunları görmək mənə maraqlı idi. Mən biliklərimi daha da burada artırdım və daha da qəşəng məlumat topladım. Burada tank, top, vertolyotları canlı olaraq gördüm. Mən burada çoxlu biliklərə yələndim. Burada mən çox xoşuma gələn vertolyot, tank, top oldu. Mən buradakı eksponatların üzərində yazılan sözləri oxudum və buradakı eksponatlardakı yazılan sözlər çox maraqlı idi. Məncə siz də buraya gəlib onlar haqqında biliklərinizi toplamalısınız. Mənim adım Hüseynova Aliyədir. Bu gün buradakı açıq səma altında müharibə zamanı işlədilən hərbi maşınlar gördüm. Burada ən çox xoşladığım vertolyot və raketlər oldu. Mən burada gördüklərimi hekayə şəklində yazacağım. Bu gün mənim dərsdən sonrakı vaxtım çox səmərəli keçdi. Hər bir gənc vətənpərvər olmalıdır.
vətənpərvər olmaq o demək deyil ki, sadəcə orduda xidmət edəsən. Vətənə sadiq olmaq, vətəni qorumaq, torpağa bağlı olmaqdır. Yəni, budur əsl vətənpərvərlər, vətənpərvər. Bu sözləri ümummilli liderimiz Heydər Əliyev demişdir. Biz də bu gün var gücümüzlə çalışırıq ki, onun yolunu davam elətdirək. Gənc nəslə vətənə sevdirmək üçün ilk növbədə biz onlara vətəni tanıtmalıyıq. Bu da ailədə valideynlərin, məktəbdə isə biz müəllimlərin üzərinə düşən ən əsas vəzifələrdən biridir. Buna görə də bizim mərkəzdə Gənc Vətənpərvərlər Dərnəyi fəaliyyət göstərir. Bu dərnəyin əsas məqsəd və vəzifələri ondan ibarətdir ki, gələcək nəslə vətənpərvərlik ideyalarını təbliğ etmək, onlara işğal altında olan torpaqlarımızın, Azərbaycan torpaqlarının tez bir zamanda azad olacağına inandırmaq və bu yolda onları mənəvi mübarizəyə çağırmaqdır, hazırlamaqdır. Xalqımızın azadlığının və təhlükəsizliyinin hər bir gəncin öz bağlılığından, vətənə olan sevgisindən asılı olan düşüncəsinə aşılamaqdır. Biz də bütün bunların həyata keçməsi üçün var gücümüzlə çalışacağıq. Muxtar Respublikamızda fəaliyyət göstərən məktəbdən kənar müəssisələrin hər birində milli dəyərlərimizin təbliğinə, xalq yaradıcılığı nümunələrinin yaşadılmasına xüsusi diqqət göstərilir. Tarix diyarşünaslıq, dekorativ tətbiqi sənət, bədii tikmə kimi dərnəklər el sənəti nümunələrinin təbliğini daha da gücləndirir. Belə dərnəklərdən biri də ağac üzərində oyma dərnəkdir ki, burada da uşaqlar dekorativ tətbiqi sənətin taxta üzərində oyma və yandırma üsulunu öyrənirlər.
Dekorativ tətbiqi sənət həmçinin bədii sənətin müxtəlif növlərini əhatə edir. Onlar arasında döymə sənəti və zərgərlik, metal üzərində işləmələr, ağac, daş və sümük üzərində oyma naxış, xalçaçılıq, hörmə sənəti, ornamental toxuculuq və bədii tikmələr haqqında dərnək üzvlərinin məlumatlandırılması məktəblilərin milli ruhda tərbiyə işini gücləndirir. Dərnək rəhbərləri ilə söhbətimin zamanı onlar bildirdi ki, milli dəyərlərimizin, xalq yaradıcılığı nümunələrimizin yaşadıldığı dərnəklərə uşaqlar daha çox müraciət edirlər və buradakı dərnək rəhbərləri uşaqlara dekorativ tətbiqi sənətin müəyyən üsul və qaydalarını öyrətmək üçün əllərindən gələni edirlər. Min illərin sınağına sinə gəlmiş xalq yaradıcılığı nümunələrinin bu gün məktəbdən kənar müəssisələrdə təbliğ edilməsi milli dəyərlərimizin inkişafını daha da sürətləndirir. Artıq Muxtar Respublikamızda keçirilən xalq yaradıcılığı günlərində müxtəlif sərgilərdə dərnək üzvləri də öz əsərlərini nümayiş etdirirlər. Ramazan Ava Səma 2 ildir ki, bu dərnəyin üzvüyəm. Mənim bura gəlməkdə məqsədim o idi ki, mənim bu dərsə çoxdan marağım var idi və mən anama həmişə deyirdim ki, məni ağac üzərində yandırmaya qoy və anam məni bu dərnəyi bura qoydu və mən bu dərnəyin üzvü oldum. Biz müəllimimizlə maraqlı şəkillər işləyib, maraqlı yandırmalar eləyirik. Mənim qarşımda işlədiyim Ələddinin sehirli çırağıdır. Mən Ramazanlı Ədalət. Mən 2 ildir ki, bu ağac üzərində yandırma dərnəyin üzvüyəm. Mən bu dərnəyə gəlmə səbəbim bu dərnəyə marağımın olmasıdır. 2 il müsabiqələrdə iştirak etmişəm və bir neçə dənə diplomlarım olmuşdu. Hal-hazırda bir neçə işim də vardı burada. Bugünkü əsərimi hələ müəllim mənə təzə vermişdi. Bu əsərim Novruz bayramı ilə bağlıdır. Bunu qutarıb sərgiyə qoymağa fikirləşirəm. Rəsimdə və ya başqa sənətlərdə kağızlardan, boyalardan istifadə olunur. Amma bunda taxtadan istifadə olunur. Daha fərqli bir sənətdir. Və bu qədimdən də istifadə olmuş sənətlərdən biri olduğuna görə xoşum gəldi bu sənətdən. Ağac üzərində yandırma incəsənət növlərindən biridir və rəsm sənətinin ayrılmaz hissəsidir. Bildiyimiz kimi, bu sənət əvvəldən, qədimdən Azərbaycanda bu sənət olubdur və indiyə qədər də yaşamaqdadır və bu sənətin öyrətmək bizim üzərimizə düşür. İnsanlar ağaclar üzərində müxtəlif figurlar yonublar, düzəldiblər. Bu nümunələr, tarixi nümunələr bu günə qədər də bizim dövrə qədər gəlib çatmışdır. Lakin elm, texnika inkişaf elətdikcə yeni bir növ, yəni ağac üzərində yandırma sənəti meydana çıxıbdır. Bu da əvvəllər iqtidai şəkildə deməli bu sənəti ağac üzərində yandırılır, lakin texnikanın inkişafı ilə əlaqədar olaraq müəyyən yandırma aparatları meydana çıxıb ki, həmin aparatlar vasitəsilə də ailədə gördüyümüz kimi
bu dərnəkdə fəaliyyət göstərən uşaqlar deməli həmin o alət vasitəsilə ağac üzərində çəkilmiş müəyyən fraqmentləri yandırırlar. Dərnəyimizə havası, xüsusi bacarığı olan uşaqları cəlb eləmişik və uşaqlar həvəslə bu gün gəlib bu dərnəkdə məşğul olurlar. Dərnəyimizə gələn uşaqlar demək olar ki, əl işləri ilə müəyyən tədbirlərdə, bayramlarda öz əl işləri ilə iştirak edirlər. Məsələn, həmin uşaqlardan Ədalət Ramazanovdur, Səma Ramazanovadır, Turqut Ramazanovdur. Bu uşaqlar istedadlı uşaqlardır. Və bunların hər biri bir neçə dəfə olaraq həm Rəssamlar Birliyində, həm bizim mərkəzdə keçirilən və hətta müxtəlif qədər keçirilən müsabiqələrdə iştirak etmişlər, diplomlar almışlar. Bugün bizim keçdiyimiz dərs Noruz bayramına həsr olunmuşdur və bununla əlaqədar olaraq siz gördüyünüz kimi uşaqlar müəyyən fraqmentlər ağız üzərində çəkilmiş, eskizlər edilmiş və həmin eskizləri özlərində olan yandırma aparatları ilə deməli, müəyyən formaya salıb gələcəkdə Noruz Respublikada və yaxud da ki, mərkəzdə keçirilən o müsabiqələrdə təqdim edəcəklər. Deməli, bu məktəbdən kənar müəssisələrin yeganə bir məqsədi odur ki, uşaqlar məktəbdən sonra, yəni dərsdən sonra öz vaxtlarını səmərəli keçirsinlər. Yəni, pis vərdişlərə qoşulmasınlar. Bu dərnəklərə gələn uşaqlarda vətənpərvərlik hisslərini biz onlara aşılayırıq. Onlara verdikləri suallara, onları maraqlandıran suallara biz ətraflı cavab veririk. Bunu nəzərə alaraq valideynlər də həvəslə bu uşaqlarını bizim dərnəklərə göndərirlər. Biz məktəblərlə əlaqə saxlayırıq və həmin dərnəyə gələn uşaqları müəllimlər də hiss edir ki, həmin dərnəyə gələn uşaqların özlərində də bir inkişaf var. Çalışırlar nə isə orada öyrəndiklərini, yoldaşlarını öyrətsinlər. Gələcəkdə bu dərnəyə gələn uşaqlar gələcəkdə bəlkə də məşhur sənətkar olacaqlar. Öz sənətləri ilə bizim Azərbaycanımızı xaricdə təmsil edəcəklər. Öz əsərləri ilə bizi təbliğ edəcək ki, bəli, biz həqiqi mənada bizim qadımız sənətlərimiz vardır və bu sənətləri Respublikamızdan kənarda təbliğ eləməyə gələcək üçün bəlkə də ən real namizədlər bunlardır. Bizim mərkəzimizdə bir çox profildə dərnəşlər fəaliyyət göstərir. Bu dərnəşlərin xeyli üzvləri vardır. Uşaqlar burada asudə vaxtlarını çox səmərəli keçirirlər. Buradakı məşğələlərdə, tədbirlərdə, hazırlanmasında, şəkillərin çəkilməsində, bütün dərnəklərin iştirakında məktəbdə olan yorğunluqlarını geridə qoyurlar. Asudə vaxtları çox səmərəli keçirilir. Onların həm istedadları, qabiliyyətləri müəllimlər tərəfindən aşkara çıxarılır, möhkəmləndirilir. Onların istər rəsm əsərləri, toxuculuq, ağac üzərində yonma işləri hamısı qiymətləndirilir və bu qiymətləndirilmənin aparılması da onlar üçün bir böyük fərəh sevincisinə səbəb olur. Bugün Ağac Üzərində Oyma Dərnəyinin üzvləri də bütün sərgilərdə, müxtar Respublikada nümayiş olunan sərgilərdə öz əsərləri ilə iştirak edirlər, əsərlərini nümayiş elətdirirlər və sevinclə qarşılanır. Sevinirlər ki, uşaqların bacarıqları, qabiliyyətləri aşkara çıxarılır, üzə çıxarılır. Məqsədimiz milli mənəvi dəyərlər üzərində işləmək, milli mənəvi dəyərləri uşaqlara aşılamaq və onları milli ruhda tərbiyə etməkdir. Görkəmli pedaqoq Məhəmməd Tağı Sidqi deyirdi ki, boş vaxtını dəyərləndirən şagird gələcəkdə elmli, dünya görüşlü mütəxəssis deməkdir. Bugün müxtar Respublikamızda da gələcəyə əsl mütəxəssislər yetişdirmək üçün hər cür şərait yaradılıb. Bu şəraitdən layiqincə istifadə etmək isə valideynlərin və müəllimlərin üzərinə məsuliyyətli yanaşma prinsipi qoyur.